Hər kəs salam, mən Ayxan. Bu günləri yenə maraqlı bir video ilə qarşınızdayım. Bugünkü videomuzda sizlərlə birlikdə stol üstü lampa necə hazırlanır, onu göstərəcəm. İnanıram bu videoda xoşunuza gələr və bu tərz videolarımın davamı üçün aşağıdan like atıb kanalıma da abunə olmayı unutmayın ki, bu tərz videolarım daha çox gəlsin və yorum olaraq mənə bildirməyi unutmayın ki, bu tərz videolar çəkimmi, çəkməyimmi deyə mənə aşağıdan yorum olaraq bildirməyi də yaddan çıxarmayın. Ara bir eğitim videoları da gələcək, amma əslində kanalın kateqoriyasını nasıl yapılır etmək istəyirəm. Eğitim videoları ara bir gələcək. Əyləncə videoları da onsuz, yəni vaxt tapa bildikcə çəkib paylaşacağam. Çünki əyləncə videolarını çəkmək biraz çətindir. Düzdür, bunun qədər də çətin olmasa da, amma yenə də çəkmək çətindir. Nəysə, videonu uzatmayaq, keçək videoya.
videomuzun da sonuna gəldik. İnanıram bu video həddindən çox işinizə yarayacaq. Həqiqətən maraqlı bir lampa hazırladıq. Ən çox vid verən lampamıza daşlar oldu və sonradan ona bir rəngli kağız əlavə etdim ki, baş hissəsi səliqəli görünsün. İnanıram bu videom çox xoşunuza gəldi. Əgər bu tərz videolarımın gəlməyini istəyirsinizsə, aşağıdan kanalıma abunə olub bu videoma like atmayı unutmayın ki, bu tərz videolarım daha çox gəlsin. Gələn videolarda görüşmək üzrə, özünüzə yaxşı baxın və bay bay.